Brezilyalılar ise hücumdan. Neymar. Neymar indi ötürü topu. Öz aldı Neymar. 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 Ve fantastika. Brezilya hesap açı. Neymar özü yarattı bu golü. Öz etti. Tek başına. Ustalık, təcrübə, istedad öz sözündeyir. Baxın burada Sosa. Sona qədər getmədi. Brezilya bu episodda elə oynayır ki, sanki böyük futbolda yox. Çimərlikdə, Copacabana çimərliyində futbol oynayırlar. Qumun üzərində, yəni o cür oynayırlar. Və Neymarı bax, bu episodda da qarşısına ala bilmədilər. Bəlkə də Livakovic biraz tez çıxa bilərdi topu, amma onu da... Əslində çıxmışdı, sadəcə burada zərbə vuracağını gözlədi və gəlin biz, yəni o dediyin kimi, Xorvatlarda deyil, məhz Neymarın ustalığını, Neymarın peşəkarlığını xüsusi qabardaq. Və əlbəttə ki, 1-0 Braziliya öndədir. Xorvatların hücumunu izləyəcəyik. Cinahdan ötürmə. Orşiç, Orşiç. Yerlə ötürmə. Qapı istiqamətində zərbə var. Xorvatiya Petković. Petković. Petković hesabı bərabərləşdirir. 117-ci dəqiqə. Baxırıq təkara. Sol canta boşluğu. Alay dəmin istiqamətdə Orşiç. Topu qəbul etdi. Özünü getirməyə çalışırdı Mayer, amma Petković yaxşı mövqe seçmişdi və zərbəsi də dəqiq olur. Mən düşünürəm ki... Qapıçı da sanki Alisson görmürdü deyəsən. Toxunuş var idi sanki yolda. Bu təkrardan baxacaq. Bəli, var idi. Var idi, var idi. Marquinhosun ayağına toxundu top və qapıçını bəlkə də bu aldatdı. Alisson Becker'in bu oyun ərzində qoruduğu çərçivəyə gələn yeganə dəqiq zərbə. O da qolla nəticələnir. 118-ci dəqiqə maçda. Penaltilər seriyasına gedəcək yenə deyəsən bu stadionda oyun. Qapı indi müəyyənləşdirirlər hansı qapıya vurulacaq penalti zərbələri. Braziliya azarkeşlərinin olduğu sanki biraz həyəcanlı görünür. Var şey görə. İlk zərbəni ona həval ediblər. Oyuna sonradan daxil olub. Və gol. Çox soğukqanlı yerinə yetirir. Baxaq Rodrigo zərbəsi necə alacaq? Almacaq kimi fikir səslənir. Rodrigo. Livakovic, Rodrigo. Zərbə və Livakovic. Livakovic, Livakovic. Çıxartdı bu topu Livakovic. Canlıdır Xorvat azarkeşləri. Hakimin işarəsi gəlir. Mayer topa yaxınlaşır və gol! Az qalmışdı. Həmin nöqtəyə vurdu, az qalmışdı. Eyni nöqtəyə vurur. Kazimiro gedir topu. Nəticə budur ki, Kazimiro gedir topun arxasına. Və görə Kazimiro penaltini necə yerinə yetirəcək? Hələ ki. Kazimiro! Kazimiro top qapıdadır, top qapıdadır. Kazimirodan dəqiq zərbə. Bəli, 37 yaş, 91 gün. Luka Modric və gol. Sokalı yönetir Modric. Dəqiq zərbə, qapçının bir küncə topu. Digər küncə göndərir Modric. Pedro Abreu. Brezilya çempionatında oynayır Pedro. Asali futbolçulardan biridir Pedro. Və top qapıda. Xeyli pauza verdi. Toprak ucu topu qapıya göndərdi. Orşiç topa yaxınlaşacaq. Şəhərə gəlir Michael Oliver'dən. Orşiç və top qapıdadır. Üçüncə vurdu. Marquinhos indi gəlir. Penalti zərbəsini yerinə yetirməyə. Beşinci, dördüncü penaltisidir bu Braziliyaların. Marquinhos və Livakovic. Hakimin fiti səsləndi. Marquinhos. Top direkdən qaydır. Direkdən qaydır top. Top direkdən qaydı. Braziliya nağılı başa çatı. Braziliya nağılı yekunlaşır. Artıq biz Braziliya rəqslərini sambalı görməyəcəyik. Dünya çempionatında və Roykin rahat danışa bilər. Bəli, Xorvatiya dünya çempionatının yarın finalındadır. Dominik Livakovic və əlbəttə ki oyunun oyun ərzində seyivləri. Ardınca isə penaltilərin məhz birincisini, Rodrigo'nun penaltisini dəf etdi. Sevinir Xorvatiyalılar, Zlatko Dalic təbrikləri qəbul edir. Məyusdur Braziliya millisi, bu gözlənilməz idi. Əlbəttə Braziliya millisinin mundialdan əvvəl kimsə 1/4 mübarizəni dayandıracağını desəkdi inanmaz da və əlbəttə ki Neymar və gəlin etiraf edək ki Neymar bu mərhələdə mübarizəni dayandıracaq səviyyəli futbolçu deyil, amma Xorvatlar bunu bacardılar.